Ay nənə, bir nağıl de. Ömrüm günüm yat daha. Hamısını indi desəm, nağıl qalmaz sabaha. Can nənə, de birini də. Ağrın alım sözə bax. Evimizdə səndən savay, gör heç varmı bir oyaq? Gecə keçib, ev soyuyub, pənir gəlmir ocaqdan. Taxt üstündə məstan pişik, odur, yatıb bayaqdan. Ört üstünü, dərdin mənə, bax eşikdə yel əsir. Qar yağırmı? Elə yağır, sazaq, qılınc tək kəsir. Belə yağsa, sübhəcən yolu izi ürtəcək. Kipriklərin lap qovuşub, cırtdan bala, yat görək. Nənə, yığır düyüncəyə, iynəsini, sapını. Külək hərdən taqqıldadır, pəncərəni qapını. Körpə çəkir təzə güllü yorğanını üzünə, gözlərini yumur. Amma yuxu getmir gözünə. Ay nənə, o kimdir elə pəncərəni bərk vurur? Heç kim deyil, yad ay bala, yeldir, qarı savurur. Bir gizilti duyur uşaq, vücudunda bu ara. Həsrət qonaq gözlərini zilləyərək divara. Çarpayının başucunda öz əli ilə astığı şəkilə baxır, fikrə gedir. Qucaqlayıb yastığı. Bəs ay nənə, atam indi haradadır görəsən? Bıy, başıma nələr oğul, yatmayıbsan hələ sən? Axı nənə heç demirsən, atam haçan gələcək? İndi onu səngərdə, bəs üşütmürmü qar, külək? Ömrüm günüm, körpə quzum, qurban olum adına. Niyə köks ötürürsən o düşəndə yadına? Atan yazır, hələ xoşdur bu tərəfdə havalar. Deyir oğlum darıxmısan, görüşərik bu bahar. Bağçalarda çiçək açar, güləyşə, nar. Qaranquşla bir zamanda qayıdaram kəndə mən. Heç darıxma, dərdin alım, atan gələr o zaman. Sənə çoxlu nağıl deyər, əskərlikdən, davadan. Diyat, indi gecə keçir. Onda nənə, ay nənə, qoy kəsməyə axtoğlunu, qalsın atam gələnə. Yaxşı bala, qoy bağlarda çiçək açsın, nar, ərik. Sağlıq olsun, axtoğlunu atan üçün kəsərik. Mən eyvana xalı sallam, anan evi bəzəyər. El qaydası süfrə açar, qohum qonşumuz gələr. Sən atanı qucaqlar, üz gözündən öpərsən. Qoca baban saz kökləyib, nağır deyər sübhəcən. Körpə güldü, həsrət qonan gözlərindən uçdu qəm. Öpdü onun xəyalını, indi özgə bir aləm. Qaranquşlar uçub gəldi, açdı çiçək, güldü yaz. Qucaqladı atasını. Sonra kimsə çaldı saz. Körpə özü hiss etmədən onu yuxu apardı. Çöldə isə bütün gecə külək tufan qopardı. Əhməd Cəmil, Ay nənə bir nağıldır.